Əziz qaxılar, dəyərli həmyerlilərim, bildiyiniz kimi 1 noyabr tarixində keçiriləcək Milli Məclisə növbəti seçkilərlə bağlı artıq rəsmi təbliğat təşviqat kampaniyasına start verilib və deputatlığa namizədlər öz platformaları barədə seçicilərinə məlumat verməyə başlayırlar. Oktyabrın 31-nə qədər davam edəcək bu kampaniya dövründə hər bir seçici öz namizədini yaxından tanımaq və araşdırmaq imkanı əldə etmiş olacaq. Bu müddət ərzində insanlar deputatlığa namizədlər arasında müqayisə aparmaq, ən vətənpərvər, səmimi, savadlı, intellektual və ən əsası xalqa yaxın olan şəxslərə etimad göstərəcəklər. Bildiyiniz kimi seçki kampaniyası daha çox gərgin və əsəbi anlarla müşahidə olunur ki, bu da əslində normal haldır. Bütün dünya təcrübəsində belə məqamlara rast gəlinir, lakin mən istərdim ki, deputatlığa namizəd olduğum 112 saylı Qax seçki dairəsi bütün göstəricilər üzrə digər dairələrdən seçilsin və ölkə boyu ən demokratik və şəffaf seçki nümunəsini məhz biz qaxlılar ortaya qoyaq. Bu məqsədlə mən seçkilərdə rəqibim olacaq şəxslərə müraciət etmək istəyirəm. 112 saylı Qax seçki dairəsindən deputatlığa namizədliyi rəsmən qeydə alınmış şəxslərin hamısı kifayət qədər tanınmış, savadlı, intellektual və ziyalı insanlardır. Həm Qax rayonunda, həm də ümumən Azərbaycanda tanınan həmin şəxslərlə seçki yarışına qatılmaq bir gənc olaraq mənim üçün böyük şərəfdir. Və mən məmnuniyyətlə bu seçkilərdə öz gücümü sınamaq niyyətindəyəm. Namizədlər arasındakı mübarizənin isə sağlam rəqabət prinsiplərə söykənməsini, seçki təbliğatının isə açıq və şəffaf şəkildə aparılmasını arzulayıram. Çünki bizim hamımızın bir məqsədi və bir niyyəti var. Daha gözəl Qaxda yaşamaq, elimizi, obamızı daha layiqli şəkildə təmsil etmək və qaxlıların sosial rifahını yüksəltməklə Qax sakinlərinə daha xoş və firavan günlər bəxş etmək. Təbii ki, bu məqsəd əslən Qaxdan olan hər bir namizədin arzusu və istəyidir. Bu istəyə çatmaq üçün isə qaxlılar öz deputatını seçməli və gələcək 5 il ərzində həmin şəxsə etimad göstərməlidirlər. Qaxlıların etimadını qazanmaq və Qax üçün çalışmaq üçün hamımız bu yola çıxmışıq. Bu yolda bütün rəqiblərimə uğurlar arzulayıram. Seçki kampaniyası dövründə səbirli, təmkinli olmağa, bir-birimizin qəlbinə toxunacaq ifadələrdən və hərəkətlərdən uzaq durmağa və bir-birimizə hörmətlə yanaşmağa çağırıram. Çünki biz rəqiblərimizə hörmət etməklə həm də seçicilərimizə hörmət etmiş oluruq. Mən Əhməd Şahidov bütün rəqiblərimə dərin hörmət və izzətimi ifadə edirəm. Rəqiblərimə səs verəcək insanlara da uğurlar arzu edirəm. Məni dəstəkləyən və mənə səs verəcək qaxlılar qarşısında isə baş əyirəm və haqqınızı halal edin deyirəm. İnşallah bu seçkilərdə Qaxımızı sevən, hər bir qaxlının qayğıları ilə yaxından maraqlanan namizəd qalib gəlir. Və mən də bir qaxlı gənc kimi bundan qürur hissi keçirərəm. Həmyerlilərimin seçdiyi deputatın əlini sıxıb onu təbrik edirəm. Çünki hər şey inanla başlayır. Bizə inanan insanların etimadını doğrultmaq isə bizim başlıca vəzifəmizdir.